Sabah seyirci olmuşlar. Kanyoklama işimiz gelir inşallah. Hem çekim yumru kanyoklu yakın revirlarla. Otuz durmalarımız da hamsı kaydasında. Uzak dönmeleri en asısı da üzdüğümüz. Yani ki daha hazretler Ulvin'imiz uzakladı. Yani ki Ulvin atın üstüne Ulvin düppelen düzdü. Da baxın Şuşa hasərdir. Baxın konyak bu konyakın 30 durma qaydası budur. Yəni ki burada gətirib hamısını təpikləyib 30 durmağa ehtiyac yoxdur. Baxın 30 durma qaydası bax budur. Göründüyü kimi. Ən ideal. Gözəllik, o gözəllik. Görüşmələrə diqqət, diqqət mərkəzə. Diqqət çərkəzə. Baxın, 4 dənə konyak oradan, 2 dənə konyak oradan və üst görüşməsi və bu görüşmələr. Və düzdüklər, və çərpiçən görüşmələri. Hər şeyə diqqət edin. Diqqət mərkəzə. Oradakı konyakın ağzı da bağlanır. Belki açıb kimi görsənir ama bağlanır. Kölgədir. 30 durmalara baxın. Sağ ve sol klişeler göründüyü gibi simetrik yanlar. Akşam sağa gün düşəndə tamamilə başqa bir cür görsənir. Xəttlərinə baxın. Kiramik. Saksıya oxşuyur. Təbii. Saksıya oxşuyur. Asıtqaları yuxarıdır. Konyaklarımıza baxın. Bu konyak bunu çox güzel yaraşır. Çekip paylaşmıştım. Göründüğü gibi. Kontak işlendiğinden sonra tam başka görünür. Güzelliğe bakın. Bakın tirimizin paralelliği birbirine. Aranoğullar hamısı ideal şekilde gözlenir.
sıkıntı değil.